Böyük Azərbaycan mütəfəkkiri Nizami Gəncəvinin ədəbi irsi Azərbaycan mədəniyyətinin, ədəbiyyatının ayrılmaz bir parçası olmaqla yanaşı, ümumilikdə bəşəriyyətin ən ali humanizm dəyərlərinin də ən qiymətli nümunələrindən hesab edilir. UNESCO-da dahi şairin 880 illik yubileyinə həsr edilmiş tədbirin böyük marağa səbəb olmasını da bununla izah etmək olar. Azərbaycanın UNESCO yanında daimi nümayəndəsi Elman Abdullayev, Nizami Gəncəvinin zəngin yaradıcılığı, bu yaradıcılığın dünya ədəbiyyatına misilsiz töhfələr verməsi haqqında danışdı. Səfir vurğuladı ki, Nizami bütün həyatını bir şəhərdə, Gəncədə keçirsə də, bir neçə dildə sərbəst danışıb, elə bu dillərdə də yazıb yaradıb. Nizami dövrü üçün hələ xarakterik olmayan qadın hüquqları, bərabərlik, sülh, ədalət kimi bəşəri ideyaların ilk təbliğatçılarından olub. Nizami yaradıcılığının ən böyük dəyəri onun öz dövrünü qabaqlaması olub. Dahi şairin açıq cəmiyyət, bəşəri harmoniya ideyaları o dövr üçün yenilik idi. Bu ideyalar əsrlər sonra bütün dünyada təşəkkül tapmağa başladı. İndi Nizami poeziyasının fəlsəfəsi tam anlaşılır, tədqiq edilir. Şübhəsiz ki, bu fəlsəfə bütün dünyanın qiymətli sərvətidir. Özellikle bugün yaşanılan hadiseler çerçevesinde Nizami'nin cinsel eşitlik konusundaki söyledikleri ve nasıl aslında hümanist bir felsefeyi oluşturduğunu, zamanındaki en iyi eğitimi görmek suretiyle bunu zenginleştirdiğinin bu topluluk tarafından UNESCO'da anlaşılması çok iyi oldu bence, tebrik ederim. Tədbirdə Nizami Gəncəvi yaradıcılığından miniatürlər nümayiş etdirildi. Qonaqlara Azərbaycan musiqisi və milli mətbəximizin təamları təqdim olundu. Elzar Ağayev, Azərbaycan Televiziyasının Avropa Bürosu, Paris, Fransa.